ömürler solduran dəhşətlər saçan, ömürler solduran dəhşətlər saçan, dünya bir yuxuymuş hay balam gözümdən qaçan, Kəlbəcər geriyə qaydanacan. Kəlbəcər geriyə qaynanacam, dipdiri qalaram quşumun altdayım, anayım. Ayyim, anayım. Gəli mihri məhəbbəti üzümündən niyə döndü? Təşəkkür edirik. Çox sağ olun Baxşar bəy. Mən səhv eləmirəmsə, siz bu şeir mənə çəkilişdən öncə söylədiyiniz şeirdə çox maraqlı, qəribə, kövrək bir tarixçəsi var bu şeirin. Ümumiyyətlə, mən mütləq bunu vurğulamağa özümə borc bilirəm ki, şair publisist bizim dəyərli Məmməd Aslanda folklor nəfəsi çox güclüdür. Ümumiyyətlə, hamı çox yaxşı bilir ki, o vətəninə, millətinə və onun dəyərlərinə çox bağlı bir ziyalıdır. Poeziyasında bu özünü, bu fikir aydın şəkildə göstərir. Məmməd müəllim, o Kəlbəcər qayıtmaz, qayıtsa 100 Kəlbəcər qənaətindəsiz. Biz ötən verilişlərimizin birində Kəlbəcərə bir veliş həsr etmişdik. Bilmirəm, siz ona tamaşa etdiniz yoxsa yox. Kəlbəcər ədəb mühitindən, o zaman aşıq sənətindən, dəyərlərindən danışdıq, kifayət qədər danışdıq. Amma deyirsiniz ki, vətən gözdür, biz kibirik. Biz gözümüzün keşiyini çəkirik. Necə çəkirik? Amma deyəsən, bir balaca yaxşı çəkə bilmədik. Heç çəkə bilmədik. Balaca yox, heç çəkə bilmədik. Çünki Kəlbəcərin hər zirvəsi deyil, hər təpəsi uğrunda onlarla, yüzlərlə Məmmədlər qurban getməli idi. Biz dalımızdan vaxtilə erməni qan görəndə qorxurdu. Bir uşaq da Azərbaycanda deyəndə ki, ay bura mağrır, nə inir, atası, anası ya kənardan biri deyirdi, erməni qan gördü. Yəni, erməni bizim üçün belə qorxaq bir millət idi. Amma başımızı elə qarışdırdılar ki, və dünyanın elə zamanına düşdü ki, arxalı köpəklər elə yerdə yaxaladılar ki, Kəlbəcərin hər təpəsi, hər zirvəsi uğrunda qurban getməli olan adamlar gedə bilmədilər. Aydındır, Məmməd müəllim. Ümumiyyətlə, sizin poeziyanız həmişə bu fikri aşılayır. Hər şey yaxşı olacaq. Amma elə mənəvi boşluqlar var ki, zaman keçdikcə onun yeri boş qalıb sinəmizi göynədəcək. Hansı narazılıqlarınız var bu mənada? Qoy qabaqşam bir yeri yarımçı qoydunuz, zəhmət olmasın qızım. Ki, o Kəlbəcər qayıtmaz, qayıtsa 100 Kəlbəcər deyirəm. Mən heç vaxt o fikirdə olmaram ki, bu əbədi erməni əsarətində qalar Kəlbəcər, Laçın, Qubadlı, Zəngəzur və başqa müqəddəs torpaqlarımız. Amma Kəlbəcərin qəribə bir halı var idi. Gözdən uraq, könüldən iraq idi. Biz əslində orada sərhəd gözətçiləri idik.
xalq arasında elə müqəddəs kişilər var idi ki, onlar qan bağışdırardı. Bir sözdən qan bağışdırardılar. O Kəlbəcər gəldi, dağıldı, hərəsi səpələndi bir yana. Mən deyirəm, o Kəlbəcər qayıtmaz, qayıtsa yüz Kəlbəcər. O Kəlbəcər qayıdacaq və o Kəlbəcər əvvəlki Kəlbəcərə gələnə qədər çox vaxt keçəcək. Siz bizim çox dəyərli ziyalımızsınız, Məhəmməd müəllim. Sağ olun, var olun. Bugün deyir, sizin dilinizlə desək, ağız çoxdur. Amma niyə danışan dil azdır? Amma dil nə qədər çox danışsa da, dilin danışmağının o qədər əhəmiyyəti yoxdur. O ağız çox olsa, o az dillə dolana bilərik. Dünyada hər şeyin çoxu yaxşıdır. Dilin və sözün azı yaxşıdır. Əvvəla sizdən, xanım qızsız, sizdən üzr istəyirəm. Məni dinləyən atalardan, analardan, mənim kimi ağsaqqallardan üzr istəyirəm. Yunus Əmrənin bir sözünü deyəcəm. Deyir ki, az sözlərin mülküdür, çox söz, İraq məclisdən, heyvan yüküdür. Yəni, hər şeyin çoxluğu sözün azlığıdır. Bugün söz devalvasiya uğruyubdur. Ona görə də sözün qədri qiyməti bilinmir. Dünən bir sözə qan bağışlayan millət indi ayrı şey gözləyir, sözə baxmır. Nə yazıq ki, belədir. Bəli, mən belə belədən danışıram. Əhməd müəllim, heç kəsə oxşamamaq hələ özün olmaq deyil, demək deyil də, hə? Həm də atalarımızın bir sözü var, sözünə qüvvət verim. Deyir ki, hər kəs oxşayan heç nəyə oxşamaz. Və heç kimə oxşayan necə? Heç kimə oxşamayan necə? Heç kimə oxşamayan da elə onun kimidir. Sən bu cəmiyyətdə bu insanların birisən, amma sənin oxşadığın adamlar olmalıdır. Mənim məsələn, xəyalıma Xudu Məmmədov gəlir ki, mən onunla görüşmüşəm, onunla hətta öləndə Zirvə qarı deyilən bir yazı yazdım, Gəlşər qəzetində çap oldu. Niyə zirvə qarı deyirdim Xuduya? Zirvədəki qar toz götürmür. Külək tozu aparıb ora çatdıra bilmir, o həmişə dümmaq qalır. Xudu mənim nəzərimdə qar kimi qaldı. Bəxtiyarla dostu eləmişəm, o qalıbdı. Bu günləri Tofiq Hacıyev var. Mənim ilkin xeyrxahlarımdan olub, ilkin haqqımda söz deyənlərdən olubdur. Yəni, bu yaxşıların birinə niyə oxşamayım ki? Mən Məhəmməd müəllimin, bilmirəm, bu günlərdə mənə elə gəlir ki, çıxıb, çünki mənim əlimə təzə gəlib, səhəri kim açır? Sizin körpələrə, uşaqlara itham etdiyiniz belə bir kitab var. Artıq bizim evdə stolüstü kitabdır o, Məhəmməd müəllim, onu da deyim. Sağ olasın. Şeirlərinizi əzbərləmə... Stolunuz bərəkətli olsun, həm kitabla, həm yemək içməklə. Şeirlərinizi əzbərləməyə başlamışıq artıq. Mən nə yoğurdum, nə yapdım deyir Məhəmməd Aslan, hazırca kökə tatdım. Öz-özüm haqqında deyirəm. Amma kökələr mədə üçün deyil, əlbəttə ki, ağıl üçündür, yaddaş üçündür, təfəkkür üçündür. Durdum şavaxtı mənə elə gəlirdi ki, xoruz banlamasa günəşin gözü açılmaz. Məhəmməd müəllim, bilirsiniz nəyə gəlmək istəyirəm? Mən çox vaxt, mən yox, sizin adınızdan danışıram. Uşaqlara sığınıb sözümü böyüklərə deyirəm. Onlar bilim hansı formada deyirsiniz? Bilirsiniz, mən heç vaxt uşağı uşaq yerinə qoyub ona şeir yazmadım, bir Allah bilir. Uşaq çox. Çox böyük qüdrətdir, çox böyük qüdrətdir. Bəzən balaca bir uşaqdan elə söz eşidirsən ki, mat qalırsan. Bir 5-10 ay günəş yoxdur ki, bu uşaq üçün olsun, bu da böyük üçün olsun. Bir sözü, ayı, günəşi həm uşaq üçün işləyə bilirsən, həm böyük üçün işləyə bilirsən. O zaman qazanırsan ki, sənin yazdığın həm uşağın mal olur, həm böyüyün mal olur. Məsələn, Sabirin şeirləri kimi. Çoxumuz... Mənim kitabım bu boydadır, amma Sabirin 3-4 dənə şeiri var, amma o 3-4 şeir bütün xalqın yaddaşına çevrilib. Sənin də, mənim də, dədələrimizin, nənələrimizin o şeirlə torpağa gömülən adamları qaldırsan, yer üzünü götürər. Yəni, uşağı uşaq yerinə qoymaq deyil və onun zərifliyini öyrənməlisən. O kitabda mənim bir az yekə çıxar. Nə bilim, insanlar onsuz da yekə çıxmayanda da onu böyüdürlər.
Şəhriyarın Heydər babası var. Keçmiş adət ənənələrimizi, dağlarımızı, dədələrimizi, nənəmizi xatırlayır. Mən də onu əslində onun kimi bizim o dağlarda qalan uşaqlığımızın xatirinə, gəncliyimizin xatirinə, ömrümüzün xatirinə, orada oxusanız hər bir şey, məsələn, söyüdün ayaqları var, o çaya girifdi qırmızı ayaqla ayağını yumağa. Doğrudan baxırsan ki, söyüdün ayaqları, bunu sən müşahidə eləməsən, nətər yaza bilərsən? Siz doğrudan da təbiət şairisiniz, Məmməd müəllim. Sağ olasınız. Bir musiqi ilə davam edək, amma musiqidən əvvəl istəyirəm bu sualı verəm. Ümumiyyətlə, çətin adamlar ətrafınızda çoxdur, çoxmu gənclərinizə çıxıb? Valla, dünya çətindir, amma boyunlarını almırlar. O çətin... Sən mənim, ümumiyyətlə, sizin bu şiirinizi çoxları sevir. İndi Bəli. Birazdan səsləndirdiyimiz şiir əsdamşaçlarımız. Bəli, bu şiiri çoxları sevir. Ümumiyyətlə, şiir, istənilən poeziya nümunəsi, musiqi insan üçün nə zaman doğmalaşa bilir? O zaman ki, sən orada özünü görə bilirsən. Həmin poeziya nümunəsində, həmin, belə deyək də, yaradcılıq nümunəsində özünü tapa bilirsən. Sən mənim dilimi kəsə bilməzsən, haqsızlıq önündə susan deyiləm. Hə? Bəli, bəli. Sən mənim dünyama girə bilməzsən, ucuz mətləblərə lisan deyiləm. Bəlkə davamı sizlə gedəyəməli, olarmı? Davamı yox, elə başdan. Buyurun, buyurun. Mənim çətin adam olduğum ki, bu şeir var. Mənim özümdəkini ən yaxın adama da deyərəm, o pis qarşılanmaz. Şeir nə cür qarşılanır? O şairin özündən asır. Gəlin belə danışaq da, Məmməd müəllim. Bu şeiri, bu an üçün, bu şeiri kim sevirsə, onun üçün oxuyurum. Bu şeirdə kim tapınırsa, onlara hədiyə eləyək. Buyurun. Bəli. Sən mənim dilimi kəsə bilməzsən, haqsızlıq önündə susan deyiləm. Sən mənim dünyama sıza bilməzsən, ucuz mətləblərə lisan deyiləm. Rəbbim nə veribsə, nəyəmsə buyam. Mənim öz nərəm var, mənim öz qiyyam. Söylədiyin nədir, nə qiymət qoyam. Demə ki, qulaq as, asan deyiləm. Könlümün söz adlı qibləgahı var, yəni la ilaha illəllahı var. Mənim dərs aldığım çox-çox dahi var, cəddinə arxain insan deyiləm. Pənha zirvələrin yar yoldaşıyam, əl çatmaz dağların ağır qışıyam. Mən qaya parçası çaxmaq daşıyam, mən çətin adamım, asan deyiləm. Məni üzü yola doğmuyub anam, hara buyursalar orada fırlanam. Hirsini içində boğan vulkanam, hələ ki Məmmədəm, aslan deyiləm. Mən ara verdim. Buyur, buyur, buyur. Hələ ki sualam, cavab deyiləm. Buyurun, musiqinə Aşıqəm sənə dilbər, düşübdür sənə meyil.